mövzu Mingəçevir Şəhər İcra Hakimiyyətinin başçısı İlham İsmayılovun fironluğu özbaşınalıqları haqqındadır. İlham İsmayılov Mingəçevir Şəhər Naxçı gələndən bəri şəhərin abu havası təmiz pozulub. Kanalımıza müraciət edən Mingəçevir şəhər sakini Teymur Hümmətov bildirir ki, Mingəçevir İcra Hakimiyyətinin başçısı İlham İsmayılov özbaşınalıq edir. Vətəndaşların şikayətlərini dinləmir və sadəcə işi şəkillər və yamaq yolları çəkdirilməsi ilə bağlıdır. O əlavə edir ki, icra başçısı 12 nömrəli uşaq bağçasının ərazisində əkin işləri aparır. Vətəndaş kanalımız vasitəsilə Dövlət Təhlükəsizlik Xidməti və ölkə başçısına müraciət edərək kömək istəyir. Hümmətov bugünkü açacağım mövzu Mingəçevir Şəhər İcra Hakimiyyətinin başçısı İlham İsmayılovun fironluğu özbaşınalıqları haqqındadır. Nəzərinizə çatdırım ki, İlham İsmayılov Mingəçevir şəhərinə başçı gələndə, ümumiyyətcə başçı gələndən bəri artıq 2-3 ildir demək olar ki, bəlkə də çoxdur, yanılaram. Şəhərin abu havası təmiz pozulub, sözün həqiqi mənasında. Nə bir qazi dinləyir, nə bir vətəndaş dinləyir. Vətəndaşı da dinləsə də Nazirlər Kabinetinin qərarı ilə, bugünkü gündə hamı bilir ki, bunu bütün Azərbaycan bilir ki, İcra Hakimiyyətinin, yəni başçılarla qəbul, vətəndaşların, sakinlərin qəbulu dayandırılmışdır. Bugünkü gündə qəbuluna gedirsən, hansısa bir vətəndaşa, hansısa bir öz idarəçiliyi elədiyi qurumda, yəni icra hakimiyyətində səlahiyyətli bir şəxsə yönləndirir. O səlahiyyətli şəxs də yaxşı deyir, yola verir bugünkü gündə vətəndaşın şikayətini. Çünki bu insana nəzarət yoxdur. İlk öncə nəzərinizə çatdırım, bu şəhərdə mən göz boya başa çatmışam. Bu şəhərdə bugünkü gündə mən yaşayıram, azərbaycanlıyam. Bunun özbaşınalıqlarını görüb, mən bir vətəndaş olaraq göz yumanmaram. Çünki qərara gəldim ki, mən internet vasitəsilə səsimi Dövlət Təhlükəsizlik Xidmətinə çatdırım, ölkə başçısına çatdırım. Mingəçevirdə gözümü açandan üzr istəyirəm, 7 saylı körpələr evi olub. Azərbaycan Respublikası Təhsil Nazirinin balasında fəaliyyət göstərir. Neçə illərdir, 30 ilə yaxındır. Bəlkə də Mingəçevir qurulandan bəri 7 saylı körpələr evi var. Onu da bildirim ki, Mingəçevir şəhəri İcra Hakimiyyətinin başçısı İlham İsmayılov həmən körpələr evinin 7 saylı Dövlət Əmək Komitəsi tərəfindən hərraca çıxararaq satıb. Sotunu iddia olunan rəqəmlərə görə 10 minə 20 minə. Kimlərin əliyinə neyir? Əlavə olaraq 5 nömrəli körpələr evi, 12 nömrəli uşaq bağçası. Vurub bunun ərazisini yoncalığa, yonca əkir bugünkü gün. Dinləmir, vətəndaş olaraq heç kimin şikayətinə baxmır. Ancaq üzr istəyirəm, səkilər bəziyir, park bəziyir, yollar çəkdirir. Yollara üzr istəyirəm, yamaq vurur, yamaq vurmaq ehtiyac yox yollara. Bugünkü gündə hansısa bir vətəndaşın, üzr istəyirəm, qarnına yamaq vurmaq olmur. Və ölkə az şəhərində olan, ümumiyyətcə Azərbaycandadır bu xəstəlik bütövlükdə. Vəziyyət gərginliyi, çörək artımı. Bunları bildik, yaxşı, hamı üçündür. Yaxşı, Mingəçevir, niyə öz şəhərin barəsində ölkə başçısına rəsmi olaraq müraciət eləmirsən? Etibar eləyib, etimad eləyib. Bugünkü gündə səni Mingəçevir şəhərində səlahiyyətli şəxs qoyub. Cənab Prezident, ölkə başçısı. Qoyub ki, ged orada yeyinti işlərinə bax. Heç cür ad verə bilmirəm. Zəmanəmizin bugünkü gündə Mirzə Ləhbər Sabiridir. Millət necə taracı olur olsun, nə işin var divizi ilə bu insan bugünkü gündə Mingəçevir şəhərində dırnaqarası vəzifəsini icra edir. Azərbaycanın hamı bilir ki, ərazisində ümumiyyətcə hamısı gəlib öz vəzifələrini qaldırmaqdan ötürü, öz mənafiələri üçün, kimlərisə villalar titrir, kimlərisə obyektlər alır, kimlərisə bahalı bir sözlə aristokrat həyat yaşamaq üçün vəzifəyə təyin olunurlar. Kanal 13 olaraq məsələ ilə bağlı Mingəçevir Şəhər İcra Hakimiyyəti ilə əlaqə saxladıq və qurumdan bildirildi ki, Teymur Hümmətovun İcra Hakimiyyətinin başçısı üçün səsləndirdiyi fikirlərin heç biri həqiqəti əks etdirmir və böhtan xarakteri daşıyır. Bağçalarla bağlı bildirdik ki, Prezidentin bu yaxınlarda sərəncamı çıxdı və bağçalar birbaşa olaraq Təhsil Nazirliyinin balansına keçirdi. Yəni, İcra Hakimiyyətinin balansında döyüm ümumiyyətlə bağçalar və İcra Hakimiyyətinin bağçalarla bağlı nəsə bir qərar verməsi başdan ayağa yalandır. Yəni bu deyirək başdan ayağa yalan deyir və şər böhtan.
icra hakimiyyətinin işi şəhərin abadlaşdırılmasıdır. Bununla əlaqədar həm cari təmir işləri gedir, həm də əsaslı təmir işləri gedir. Cari təmir işləri də görülür şəhərdə. Abadlıq və quruculuq və əsaslı təmir işləri də gedir. Yəni o elə bir söz işlətməsi ki, nə bilim, icra hakimiyyəti başçısının işi şəhər yamamaqdır. Bu icra başçısının ünvanına səsləndirilən öhdan gözdən salma kimi bir işdir.